We wish you a merry christmas. Biz partnər aziz izləcilər, mən burda sizin kanalda salamlayıram və kanalıma xoş gəlmisiz deyirəm. Bu gün də biz sizinlə maraqlı bir yeni il aksesuarı, yeni il oyuncağı hazırlayacağıq. Bilək ki, biz bu gün sizinlə yolka oyuncağı, şəkillik yolconcaq hazırlayacağıq. Mütləq son 3-4 ildə bu oyuncaqlar çox dəbdədir. E, onlar müxtəlif üsullarla hazırlanır, amma mən bir dəfə düşündüm ki, elə bir formada hazırlayım ki, bunu hər kəs evində rahatlıqla hazırlaya bilsin. Əmə görədən mən bu dəfə tomat qapağı, banka qapaqlarını seçdim ki, bunlar həmişə ki, tomat şələlərində, tomat bankalarında, mayonez bankalarında olur. Və biz bu qapaqlarla maraqlı bir şəkildə yol konça hazırlayacağıq. Demək, ə, bunun üçün bizə lazım olacaq qapağın üzərinə örtmədiyi. Bunun üçün bizə kağız lazım olacaq. Bu adi bir kağız da ola bilər, amma mən bu dəfə famiran materialından müraciət elmişəm. Deməli, mən bu materiala daha yaxınlaşdı istəyir, göstərmək istəyirəm. Gördüyünüz kimi bu bir kağız materialı da deyil. Baxın, qalınlığı belədir və və çox yumşaqdır. Yəni biz bunu ə, ətrafla üzərini örtərkən bunun ətrafını da örtməliyi, içərisinə qatdmalıyıq və folamiranı asanlıqla içəriyə doğru istədiyimiz formada əyib, qatdıya bilərik, kreleyə bilərik. Ona görə də mən bu materialdan istifadə etdim. Amma qeyd etdiyim kimi, əgər bunu tapa bilmirsinizsə, kağız materialdan istifadə edə bilərsiniz və ya uxtaq da qalın parça materialından da istifadə edə bilərsiniz. Bu sizin seçiminizdən asılıdır. Daha sonra üzərinə bəzəmək üçün ə, belə bir dekorativ kənd istifadə edəcəm. Belə artıq qalmışdı düşündüm ki, bununla bəzəyəm. Və bantıq eləmək üçün lent istifadə edəcəm. Lent Atlantis də istifadə edə bilərsiniz. Orqanzada əlmisin lent o da o eləyə bilərsiniz. Ehtiyatdan qaş götürdüm. Bilmirəm, hardasa ola bilər ki, bantığın ortasına falan vurmağa qaş lazım olsun ona görə. Və bir də yolqun çağına ipini asmaq üçün ip olur. Ona görə ip istifadə edəcəm. Bu da istədiyiniz rəngdə, materialdan ip ola bilər. Və bir də şəbəkə şəkli mən ə, demək belə deyim ki şəkil çıxartdırırsınız adi ölçüdə ə, bütün ə, foto yerlərində onun 15 ölçüdə çıxartdırırsınız. Daha sonra qapağımızın içərisinin ölçüsünü xətkə ilə ölçürsüz. Həmin ölçüyə uyğun olaraq şəkilinizi dairəvi formada kəsirsiz. Çünki bu şəkil baxın qapağın ə, çünki bu şəkil baxın qapağın ə, bu hissəsində qalacaq. Yəni ə, içərisinə tam salmayacaq. Biz bunu kağızla ətrafını örtəndən sonra, e, belə deyim ki, içəridən üst hissədə qalacaq, üst hissədə qalacaq. Və ona görə də siz buranın diametrinə uyğun olaraq onu kəssəniz istək kifayət edir. Bu şəkildə bütün foto yerlərindən çıxatdıra bilərsiniz. İndi gəlin qapağımızı örtək. Qapağın üzərini necə örtdüyünüzü sizə göstərəcəm. Demə ikinövədə başlayaq qapağımızın üzərini kağızla örtməkdən. Bunun üçün qapağımızı kağızın üzərinə qoyuruq və öz ölçüsünə uyğun olan o dairəni çəkirik, kənarlarını kənan vasitəsilə çəkirik. Daha sonra isə kəsərkən həmin ölçüdən 1 santimetr artıq kəsirik. Yəni kənarlardan 1 santimetr pay qoyaraq kəsirik. Buna görə də ki kağız vasitəsilə qapağımızı örtərkən biz qapağın kənarlarını da örtməliyik və biz ə, 1 santimetr paya ona görə qoyuruq ki, kleylə biz onu içəriyə doğru qatdıyaq və tam örtülmüş olsun və bilə ilə altdə qapağın olduğu da bilinməyəcək. Ə, və qapağımızı örtəndən sonra artıq və ondan sonra şəkli biz onun üzərinə rahatlıqla yerləşdirə biləcəyik. MÜZİK Xam qapağın üzərinə örtdüm. Gördüyünüz kimi çox gəşəng olduq yumuşaqdır və kənarları da çox səliqəli örtülür. Çünki famiranın yumşaq olduğu üçün istədiyiniz formada əyib rahatlıqla örtə bilərsiniz. İçəriyə doğru da qatlamışam və bunu qeyd eləyim ki, şəhərdə ləvazimatlar satılan mağazalar yaxınlaşsa və famirandan tapa bilməsəzs aşağıda qeyd etdiyim nömrəyə WhatsApp-a yazıb həmə materialdan əldə edə bilərsiniz. Amı gedeyim ki onu çağılsa və ya digər şeyləndə əvəz eləmək olur. İndi biz bunu hazırlayandan sonra qapağımızı ə, şəkil kəsmişdi. Şəkli bura yapışdıracağıq, amma şəkilin içərisinə salmıram. Əlimlə basıb içərisinə salmıram. Şəkli ın, bu baxın bu formada, yəni kənarlarından yapışdıracağam. Bunun üçün kənarları kley vururam. şəkli, baxın, elə-belə -elə qoydum və çox basmıram. Yavaş-yavaş basıram ki, bu kənarları yapışsın. Bundan sonra isə belə bir kəndinlə üzərini örtürəm ki, bu yapışan hissələr bu açıqşan hissələr görünməsini deyə belə bir kəndən üzərini örtürəm. Siz də bundan yoxsa başqa şeyləndə üzərini örtä bilərsiniz. Bəzəy üçün qaşlardan da istifadə edə bilərsiniz. Yəni fərqi yoxdur. MÜZİK İndi ikidən dərindiniz ölçdə kəsbə bilərsiz. Mən çəhrayı ilə götürdüyüm üçün ipdə çəhrayı rəngdə götürdüm, amma bunun elə də önəmi yoxdur. Yəni heç ip istəsaz elə istifadə edə bilərsiniz. Toxuma ip də qoya bilərsiz. Bunun yerinə şərt deyir ki, belə bir ip olsun. Bu qolbaq toxumaq üçün olan ipdir. Bir də var ki, şəkət falan toxumaq üçün olan iplər var. Həmin yəni, iplərdən də istifadə edə bilərsiniz ki, ucunu gördüyünüz kimi düyün nədir? Və El Elə deyirəm ki, uşağın təpəsinin üstə qalsın, yəni aslanda bu düz qalsın. Belə-belə vurmuram ona, diqqət eləmək lazımdır. İpimizinc ucun düyün nədir? Bu dəfsənə bir şey yanlışlıq eləmişəm. Kəndirin altından bunu yapışdıranda daha rahat olur. Ona görə də çəksə birinci bunu yapışdıradım, amma siz bu yanlışlığı eləməyin. Birincə bu ipi yapışdırın, sonra üzərinə kəndiri yapışdırın. Demək, ipi yapışdırdıqdan sonra istəyirəm ki bura bir bantik vurum. Bantikin də hazırlanma videosunu mən ərcə bir video şəklində paylaşmışam. Burdan klikləyərək izləyə bilərsiniz. İ, demək, bantiki də tapestradan vururuq. Və ortasına da istəsəniz nəsnəsə bir qaş yapışdıra bilərsiniz. Və yaxda olduğu kimi də saxlaya bilərsiz. Mən amma bura bir qaşıqçığımaq istəyirəm. Bu qaşxırda olduğu üçün başqa bir şey yapışdıracağam. Yeni ilə uyğun olsun deyə belə bir şaxtaba baba yapışdırıram. Həbərlərliklə gördünüz kimi Şəkilli yol qoçağımız hazırdır. Çox qəşəng, səliqəli bir şəkildə. Heç altda qapağının da olduğu bilinmir. Beləliklə tam hazırdır. Və qeyd edeyim ki, kanala abunə olmağı unutmayın, çünki çox maraqlı hədiyyələrin, yeni il aksessuarlarının, yol qoçaqlarının Maraqlı videolar gəlir və ona görə də abunə olun ki, bütün bu videolardan xəbərdar olmuş olasınız. Ə, onda deyirəm ki, keçən ildə mən yenə də bir neçə video çəkmişdim. Hədiyyələrin, aksesuarların ə, hazırlanma videoları var. Videolar hissəsində keçən ilki videolar doğru getsəsəz, onları da tapa bilərsiniz. Bu günlük bu qədər. Gələn videolarımızda görüşənədək, hələlik.